Qarabağın 30 ildən sonra erməni işğalından azad olunması ilə əlaqədar olaraq Bakı Dövlət Universiteti Hüquq Fakültəsinin Tələbə Gənclər Təşkilatının, İdeal Hüquq Klubunun, Hüquq Araşdırmalar Klubunun təşkilatçılığı ilə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsi, İstanbul Universiteti Hüquq Fakültəsi və Ankara Universiteti Hüquq Fakültəsi tərəfindən Qarabağ simpozumu keçirilib. Türkiyəyə qarşı, o cümlədən Azərbaycana qarşı baş verilən haqsızlıqlar uzun müddət Azərbaycan torpaqlarının 30 ilə yaxın müddətdə işğalda olması və Azərbaycanın bu yaxınlarda özünün öz silahlı qüvvələri, öz ordusu vasitəsilə bu işğaldan azad etməsi və 30 ilə yaxın müddətdə BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icra edilməməsi bizi bir daha bir araya gətirməyə vadar edir. Simpoziumda həmçinin Azərbaycanın Türkiyədəki səfiri Xızır İbrahim və Türkiyənin Azərbaycandakı səfiri Erkan Özaral da iştirak edib. Azərbaycanın 44 gündən sonra əldə etdiyi nailiyyətlər yenə də hüquq açısından da ortaya haqq və güc məsələsini ortaya qoydu. Bu yalnız hüquq üçün deyil, hüquq elmi üçün deyil, eyni zamanda diplomatiya üçün də çox önəmli bir məfhumlardır. Güc nədir, hüquq nədir, güclünün hüququ nədir, hüququn gücü nədir? Və burada da cənab prezident də hər zaman bildirdiyi kimi Azərbaycan həm güclü olduğunu göstərdi, həm haqlı olduğunu göstərdi. Və mən düşünürəm ki, bu həm beynəlxalq hüquq üçün, həm də diplomatiya üçün həddindən artıq önəmli və mən düşünürəm ki, son zamanlar unikal bir haldır. Askerlerimizden hayatını kaybeden 2783 şehidimiz var. Ama bunun yanında bu savaşa hiç katılmamış, savaşta hiç yer almamış 94 tane şehidimiz var ki bunlar tamamen sivil şahıslar. Ermenistan'ın saldırıları yüzünden analar çocuksuz, çocuklar annesiz babasız kaldılar. Yetimlerimiz var. Pek çok insanımızın evi yıkıldı. Kalacak yerleri yok. Pek çok şehirde Azerbaycan'ın batı şehirlerinin neredeyse tamamında saldırılar sonucunda ortaya çıkan hasarlar var. Bütün bunların değerlendirilmesi ve uluslararası insani hukuk çerçevesinde ele alınması gerektiğini düşünüyorum. Simpozyum 3 sesiya şeklinde her 3 üniversitenin profesör müellim heyetinin çıkışlarıyla devam edip.